Deməli, getdik. Bir, səhv variantı istəyir. Birbaşa cavabdan gəldim. Cavab E variantıdır. Economics, mathematics, nə bilim, phonetics, statistics, politics, nə qədər elm və fən adları var. Biology, hər nəysə. Bunlar elm və fən kimi işlənəndə xəbər təkdə olar. Elm və fən kimi işlənəndə xəbər təkdə olar. Amma məsələn, mathematics, hesablamalar mənasında. Policies, daha politics, sorry. Bu da siyasi düşüncələrim anlamında. Və ya economics, iqtisadi fəaliyyətlər və s. iqtisadi siyasətlər anlamında cəmdə olar və xəbəri də cəmdə olar. Yəni, bu isimlər o zaman cəmdə olar, xəbəri də cəmdə olar. Yoxsa, keçən dəfə videoda dediyim kimi, my mathematics is, daha are poor deyə bir söz yoxdur. Birincisi, sənin non-natural danışırsan, praktik danışmırsan, pragmatik danışmırsan, ingilis elə söz demir. Deyir ki, my mathematics, mathematics skills, tutalım, aren't good, ya da good enough. Ya deyir ki, I'm not good at math. Bu qədər sadə. İki, bu testə gəlincə, the economics burada iqtisadiyyat elmindən ya da fənnindən danışmır. Bəli, haradan bildiniz? Cümləni oxuyanda görürəm. Onların siyasətlərinin arxasındakı ekonomik siyasət, yəni cəmdə istifadə edirlər hər nəyəsə, ya da ekonomik, nə bilim, fəaliyyətlər is yox. Are unreasonable. Çünki siz bu cümləni oxuyanda bu economics elm və fən anlamında deyil. İki, elm və fən anlamında olanda zaten qabağında the artıqlı olmayacaq. Bu səhvdir. A variantı, displayed on the board were the exam results. Yəni, the exam results were displayed on the board. Cümlə burada, əslində burada mübtada budur. Sadəcə frontik güə eləyib, sadəcə belə bir şey eləyib. To keep these young people, bu adi bir şeydir, bunu hamı bilir. To keep these young people. Cümlənin mübtadası əslində nədir? Məsdərdir. Məsdərdirsə, cənuddursa, xəbər də təkdə olar. Yoldaşlardan dedilər ki, müəllim, bəs Oruz Musayevin kitabında yazıb ki, iki dənə cərund, nə bilim, swimming and playing, ya da to swim and to play, xəbər deyir ki, təkdə verir. Yox. Bəlkə o keçmişdə o helə başa düşüb, bəlkə o Kaşanskaya'dan götürüb, bilmirəm. Yeyici Əmşən Kaşanskaya 63-cü ilin kitabıdır. O kitabdan istifadə edən nədir, mən başa düşə bilmirəm. Keçmişdə qalıb. Yəni, yoldaşlar, hal-hazırda siz də araşdırsaz bir az, görəsiniz, istəyir swimming and playing olsun, istəyir to swim and play, to play olsun, fərq eləmir. Mübtada iki dənəcə xəbər normalda cəmdir. İndi informalda bilmirəm, yəni informal speech-da o qədər ingiliscə danışanır, 1 milyardan çox adam ingiliscə danışır. Hindistanlı özünə görə, Kanadalı özünə görə, ABŞ özünə görə, ABŞ-ın içindəki əyalətlər özünə görə, Britaniya özünə görə, hər özünə bir kitab yazar, bizimkilər də yazar, aləm dəyər bir-birinə. Hər halda B variantı düzdür, A variantı düzdür. Have no responsibility for the cause. Xəbər nədir burada? Tək. Mübtada nə ifadə eləmirsən? Gerald'dan. Deməli, düzdür. Whoever took them. Onları kim götürdüsə? Mübtada budaq cümləsinin. Özü mübtadanı əvəzləyibsə, xəbərdə təkdə vermişik. Okey. Bunların hamısı hazır cümlələrdir. Yəni, özümdən attığım cümlə deyil, narahat olmayın. Cavab E variantı. Yəni, E variantını da izah elədim ki, niyə səhvdir. İkinci testə gələcəm. Bu testi sırf bilərəkdən vermişəm. Çünki bəzi mənbələrdə yoldaşlar atıb. Bilmirəm, müəllif bilmirəm. Yəni, kimsə öz üzərində götürməsin, xahiş edirəm. Dava qırğında düşməsin. Sadəcə demək istəyirəm ki, nə düzdür, nə səhvdir. Mənim öz düşüncəmdir. Bir, ikidən başlayacağım. A four weeks course deyirlər ki, düzdür. Mən də deyirəm ki, səhvdir. Belə bir şey yoxdur. İstəyirsə Michael Savon, Martin Hewing, Murphy, nəyə baxsız baxın. Qardaş, elə bir şey yoxdur. Niyə yoxdur, indi mən izah eləyim sizə. Əgər, bunu demişəm, yenə də deyirəm. A four weeks course düzdürsə, yəni burada E artıqlı, onlar holiday yazmışam, mən də course yazmışam.
Kursa aiddir. Tamam, bir kurs, kurstan danış ya da holiday olsun, fərqi yoxdur. Neçə həftəlik? 4 həftə. Yəni 4 həftəlik bir dənə nə? Kurs. Tamam. Mən dedim ki, başa döndüm. Onda mənə bir həftəlik bir dənə kurs denen. Necə deyəcək onu? Onda belə çıxır da bundan qaydasına əsasən. A week apostrophes course. Bir dənə bir həftəlik kurs. Axı ingilis dilində belə bir şey yox. A weeks course. Bu nə deməkdir? Yəni sən burada 4 weeks deyə bilirsənsə, bəyəm a weeks deyə bilmirsən? Yani yukarıdakı olur, aşağıdakı olmur. Ya da 4 tane bir haftalık kurs diye. For a week apostrophes course. Deyəcək bu da olmur. Ha, olmursa bu birinci niyə olur? Demek ki olmur kardeş. Özünüzden niyə Amerika çıxardırsınız? Lazım değil. Bu bir. İkinci məsələyə gələcəm. Azərbaycan dilinde necədir? İngilis dilinde de helədir. Səsi açmayan xahiş edirəm. Məsələn, Azərbaycan dilində deyir ki, this, bu, mən, adam, car. Bu adamın maşını. Okay. Ya da bir adamın maşını. A man's car. Okay, bir problem deyil. Bunu müddətə də tətbiq edə bilərsiniz. A week apostrophe s course. Eyni şeydir, eyni şeydir. Yəni, yəliylə olan ifadələrdə, qəti şəkildə, yəlikdən əvvəl gələn bu determineri biz sonuncu ismə aid eləyə bilmərik. These aiddir mənə, a aiddir mənə, a aiddir week-ə. Sonuncu isim sayılan təkdə olduğuna görə mən gətirib birləşmənin qabağında e verə bilməcəm. It is man's car. E man's car. E week's course. Yani kardeş absürtdür. Özümüzden fason çıxartmayaq. Xahiş eyləyəm. Yenə demək, alınmayın üstünüzə. Mən buradan heç kimə direkt söz atmıyorum. Sadəcə testlər atırlar mənə. Müəllif də bilmirəm kimi qardaş. Heç kimin də işinə qarışmam. Sadəcə dedim ki, düzgün deyil və salam. İki səhvdir. Üçə gələm. Üç onsuz da səhvdir. Yəni, ya mən bunu yəliyinə verməliyəm. Yəliyinə verməliyəm. Məsələn, babeləncinə. For weeks s apostrof course. Yəni, kitablar da zaten bunu deyir. EME qabağında heç nə olmayacaq. Yəni, 3'ü düz eləmək istəyiriksə, əgər, onda neyini yəcək? E'ni siləcək, bir dənə bura apostrof. Düz olacaq onda. Ya da ki, qardaş, deyib belə ver. E kursa aiddir, tamam. Onda rəqəm, defis, week. Bunu da zaten hamı bilir. Bir kurs deməkdir, ama 4 həftəlik kurs deməkdir. Problem deyil, okeydir. 5 zaten okeydir. 1 haftalık kurs. 2 eləsəm 2 weeks s apostrof course. 4 eləsəm 4 weeks s apostrof course. Bu okeydir. Bunu bilirsiniz. İndi gəlirəm 6'ya. A girl apostrof is letter. A girl apostrof letter. Bir qızın məktubu. Mən bilmirəm hansı qızdır. Yəni burada E aiddir nəyə? Qıza. A girl's letter. Bir kızın mektubu. Şimdi bu oxşuyor yukarıda ikinciye. A girl, a for. Allah Allah. Vikara getdi. Gördünüz? Lazım değil. Yani içindeki kimi bir birleşme kurmak lazım değil. Altı düzdür. Beş de düzdür. Şimdi gelen bire sonra yediye geleceğim. Demek yoldaş da. Bir imenna bir Martin Hewing'in kitabında var. Açıp bakabilirsiniz. Hatta internette yani lügatlar ol, dictionary online. Oradan da bakabilirsiniz. Birisi köhnelmiş sözdür. Yani mesela bizde kızlar seminariyası diye bir şey var idi. Eyni onu okşuyor. Girls ne? School. Okay. Deyir ki, bu söz belə də yazılabilir. Girls apostrofsuz. School ya da S'den sonra apostrof school. Bu bir mürəkkəb isimdir. Adi mürəkkəb isimdir. Bəs mürəkkəb isim də olsa, sadə isim də olsa, düzəltmə isim də olsa, sayılan tək isimsə, biz qabağını e verə bilmərik, verə bilərik. Bu, buna anlatır. Və mürtəzədə də yazıb ki, yəni a school for girls, yəni definition olaraq verir. Bizimkilər nə deyir? Deyir ki, məsələn, burada bir düzdür. Soruşsa, niyə deyir? Çünki, əgər sən o fırlayıb, a school for girls deyə bilirsənsə, deməli bu düzdür. Onda belə çıxır ki, 7 də düzdür. A letter for girls.
Yani kızlar mektubu, kızlar bulağı olar, kızlar mektebi olar. Ama kızlar mektubu diye bir şey var mı görürsen İngiliz dilinde? Yani onda belə şey, ürəyin nə cür istəyir, söz düzəldim, e verim, cəm verim, e sapasso verim, sonra təkcə isim verim. Bu, belə bir söz var. Mürəkkəb isimdir. Hazıra nazı diri bir isimdir. Bütöv götürdü. Ve bütöv götürdüğüne göre, hə, qabağında e-ni verdik. Tamam. Ben de bunu Martin'den baktım, öğrendim. Ama bu demek değil ki, her böyle qabağım, onda a boys school, ne bileyim ne school, ağlama gelen a girls letter, a boys letter. Böyle bir şey düzeldim, test düzeldim, sosyal şebekeler patladım. Düzgün değil. Bir okeydir ama yetti okey değil, sebebini de izah elədim. Demek ki, iki səhvdir, üç səhvdir, dört düzdür, beş düzdür, altı düzdür, yetti səhvdir. Cevap 1, 2, 3, 1, 4, 5, 6. 4 tane variant burada düzgün. Yani düzgün cevap B variant. Bir de düzgün cevap E variant. 3. Alone, alone, lonesome, alone, alone, lonesome. Bunlara ait cümleler verip, səhv eləməsə, bu cümlələrin hamısı Cambridge'den de səhv eləməsə, deyir, düzgün cümlələri seçin. Düzgün cümlələri seçək. The facts alone show that he's not to be trusted. Bu cümlə olduğu kimi Martin'in kitabında var. Deməli, faktlar özü təklikdə ki, bu adjektiv artıq sayılır. Adjektiv olsa da heç vaxt ismin qabağında gəlmir. Bunu yadınızda saxlayın. İsimdən sonra verilir. Problem deyil. Faktlar özü təklikdə göstərir ki, o güvəniləsi adam deyil. Belə deyək. Problem yoxdur. Biri götürəcəm. Ümid edirəm ki, cavabları düz vermişəm. Çünki məndə olur elə səhv deyib düz seçim, düz beynimdə fikirləşib səhv cavab atıram. Neyse. She says, she feels very alone and depressed living in that big house. Yadımızda saxlayaq. Alone, yalqız demək deyil. Alone, tənha demək deyil. Alone, tək başına demək. Özüm, məsələn, mən bu şey özüm görəcəm. Tək, yalnız özüm. Tutalım. Bunu alone deyə bilərəm. Ama siz alone'u yalqız, tənha, darıxıram, özümü tək hiss edirəm, kədərləndim, ay, ay. O lonely'dir, yoldaşlar. Bəs cümlənin axıra qədər oxuyanda görən ki, burada depressed var. Yəni adam özünü necə hiss eləyir? Tənha, yalqız və kədərli hiss eləyir. Onda bu alone deyil, lonely-dir. Çünki sən alone olanda özünü kədərli hiss eləməzsən. Yadımızda saxlayaq. O demək deyil, feel-dan istifadə eləmirəm. Bu başqa şey. Məsələ odur ki, sən tənhasan, yalqızsan, buna görə də özünü depressed hiss eləyirsən, deməli sən lonelysan. İki səhvdir. If they are away from home, they get lonesome. Problem deyil. Yəni, how lonesome, how lonely. Sinonimlər sadəcə Amerikanlar lonesome-dan daha çox istifadə edirlər. Əgər deyir, onlar evdən kənarda olurlarsa, özlərini tənha hiss eləyirlər. Yəni darıxırlar. Okeydir, problem görmürük. Düzdür. Travel. Səyahət eləmək. Necə? Təbii ki, alone. Tək səyahət eləyirlər. Ya da uşaqlar özləri ilə mi götürürlər? Ha, demək ki, mən bura lonely verə bilməyəcəm. Niyə? Lonely tək səyahət eləmək deyil, lonely sifətdir. Feilə aid deyil, feili də təyin eləyə bilməyəcək. Deməli buradakı alone adverbdir. Aiddir nəyə? Fe'le. Yani verb. Onu təyin et. Tək səyahat edirlər. Yoxsa uşaqlar da özlərini aparırlar. Bir problem yoxdur. Düzdür. Beşte problem var. Her singing is backed by a lone piano. A lone piano? Piano nədir? İsimdir. Biz bayaq nə dedik? Dedi ki, alone heç var ismin qabağında işlənə bilməz. Bu belə olsaydı bəlkə. İndi lonely de deyə bilməyəsiz deyə lonely piano olmuyor ki, qardaş. Darıxan, tənha, yalqız piano, ona görə kədərli piano attım getdi. Olmur. İnsana aiddir təbii ki. E lone piano. Çünki lone sözü də var. O da tək deməkdir.
Ama isimlen işlenir. Deməli bu 5 də nədir burada? Saved. Show. You can play the game on your lonesome, but it's more fun with friends. Belə bir söz, idiom deyim, expression deyim var. Yəni tək başına deməkdir. On your lonesome. Yəni əlbəttə sən özün tək başına nədir? Oyunu oynaya bilərsən. Hər halda 2 dənə variant səhv çıxdı. Cavab onda 1, 3, 4, 6. Var mı? Var. 1, 3, 4, 6 var. Düz vermişəm. D variantı. 4. Well, they were both in perfect running order only this morning, but this one is now definitely out of nə bilim nə? You'll have to use the other one. Yəqin ki, demək istəyir ki, out of order. Niyə? Yəni, xarabdır, işləmir. Ona görə digərindən deyil, istifadə etməli olacaqsan. They were both in perfect running order. Yəni, hər işdə əla bomba işləyir, deyil, belə deyək, səhər. Amma bu biri, ikisindən birini deyil, bu biri 100% deyil ki, xarabdır. Yəni, səhər işləyirdi, amma indi 100% xarabdır. Tak, digərindən istifadə etməli olacaqsan. Xarab da out of nədir? Order, out of business, work, employment, job. Bunlar işsiz deməkdir. Söhbət cansız bir şeydən gelirsə, təbii ki, ona mən out of work, out of job deyə bilməyəcəm. Yəni, işləmir, nasazdır, xarabdır. Demək istəyirsə, out of order. Yəni, cavab A variantı. Situasiya testləri. Deyək ki, a friend of yours, təzə bir şey eşitdim, deyirlər a friend of myself, yours. O qədər şöyle şey yoxdur. A friend of mine, yours, yours, as, yours, theirs. Sənin dostlarından biri is under great pressure. Böyük təzyiq altındadır. Nəsə, sıxılır, at work, işdə. And the strain is showing. Və bu gərginliyi özünü göstərir, bir uzə verir. You really want to get him to relax. Ona həqiqətən də rahatlamaq istəyirsən ki, yəni saçləşmək istəyirsən, for one evening at least. Ən azı etməsə bir axşam ki, ürək-dirək verəsən də. You have fixed an evening. Bir axşam təyin eləmsən, out with mutual friends, yaxın dostlarımızla. And ask him to join you. Və ona xahiş edirsən ki, nədir? You have fixed. Bəli, ona xahiş edirsən ki, qoşulsun sizə. You want the infinite invitation to seem casual but the tempting. Sizsən ki, dəvət belə adi elə-belə görsənsin, amma cəlib edici görünsün. Ona görə də deyirsən. Yəni, sən adamı dəvət edirsən. Düzdür. İstəyirsən, təklifin cəlib edici görünsün dəvətin, amma həm də adi, sadə görünsün. It's time you widen your circle of friends. You are getting shocked. Deyək ki, artıq çevrəvi, dost çevrəvi genişləndirmək vaxtıdır. Şoka düşərsən. Ya da şoka düşürsən. Nəysə, nə aidiyyatı varsa, mən burada heç bir tema tutmadım. Yəni, dostluğu necə sakitləşdir, ya da necə dəvət edirsən, alınmır. You really ought to meet these people. Sən həqiqətən də bu adamlarla tanış olmalısan, görüşməlisən. They are in the same line of business like you. Sənlə eyni biznes sahəsindədirlər. Nə dəxli var ki? Yox, bu da alımı. How about joining us? Bizə qoşulmaq necə? Yəni, qoşulmaq istəyərsən. It's all people you know. Hamısı sənin tanıdığın adamlardır. So you can relax and be yourself. İstirahat edəsən, biraz özünə gələrsən. Hə, okeydir. Niyə okey deyirəm? Çünki burada sən onu relax eləmək istəyirsən. Ona bir axşam ayırmaq istəyirsən. Çünki adam işdə gərgindir. Təzyiq altındadır, falan filan. Sən də tanış adamları, mutual friends yığmısan və deyirsən ki, bala, gəl qoşul, sən də gəl, bizə qoşul, hamısı tanışdır, hamını tanıyırsan, relax elə, biraz özünə gəl, falan filan. Okeydir. I don't want to go there by myself. Ora özüm tək başına getmək istəmirəm. Yox, bu alınmadı. Yəni, sən bunu relax eləmirsən bunu. Calm down eləmirsən, cool down eləmirsən. You're on edge all the time. Həmişə kənardasın, yəni qıraqda qalmışsan, xəstələnəcəksən, yumasın, gəlməməlisən. Yox, gəlmə. Yox, daha önce burada dəvət olmadı. Nəysə, buna C işarə eləyirsiniz. Most of the people, insanların əksəriyyəti. Hansı insanlar? Living in Baku, Bakıda yaşayan insanların əksəriyyəti. Criticize the queues in front of the biggest banks of Azerbaijan. Azerbaijan ən böyük bankların qabağındakı bu queue, yəni növbə, quyruq, bundan şikayətlənirlər. International Bank of Azerbaijan and Unibank, nə bilim nə.
Yani bu banklarda diye şey, Beynəlxalq Bankına Unibank, əvvəl kapital idi, sonra bilərəkdən Unibank eləmişim. Neyse, bu bankların deyil qabağında uzun deyir, böyük növbələr olur. Uzun nədir? Neyse, növbələrdən şikayətlənirlər. Və bu tərəfdə də nəsə deyir. Yoxlayaq. Yet, amma it's unlikely that this will change in the near future. Yəni, amma belə görünür ki, mən belə tərcümə eləyəcəm. Bu, gələcəkdə, yaxın gələcəkdə düzələn deyil. Düzdür de. Unlikely ne demektir? Zaten inşallahı özünde götürür. Yani bunu likely eləsəm, ona this will not eləyərdim. Unlikely inkarı özünde götürür. Yani belə görünür ki, düzələn deyil. Bu cümlənin mənası budur ki, uyğun gəlir. Birinci cümləni yuxarıdakı qara rəngdə olan cümləni tamamlayır. Where you could have found a lot of people waiting in the previous decades. Baxın. Və yəni verərəm, problem deyil. Haradakı, yəni International Bank of Azerbaijan and Unibank'ı nəzərdə tutursan, haradakı sən çoxlu adam görə bilərdin. In the previous decades, əvvəlki 10 illiklərdə sən getdin hara tutdun qardaş? Bu yuxarıda genel bir şeydən danışır. Yəni indi hal-hazırda ümumiyyətcə baş verən bir prosesdən danışır. Sən necə də 10 illər öncəyə çıxsan 30, 40, 50, 60 fərq eləmir. Dekadalardan danışır. Dekada 10 illik demək. Sən necə də bu keçmişə çıxırsan ki? Nə dəxli var? Since the new bank converted. Yenə keçmişə getdin, çıxdın. Enabled. Yenə keçmişə çıxdın. Sizən bunu bəri mənasında verirsən, çünki mənasında bir fərq eləmir. Yuxarıdakı cümləyin uzlaşmayacaq. Which, hansı ki, all the tourists uploaded a lot. Bütün turistlər əl çaldı, alqışlar. Nə dəxli var? Yenə də keçmiş vermişsən. Because they have much more time to spend nowadays. Çünki onların indi daha böyle sərf eləməyə daha çox vaxtlar var. Kimi nəzərdə tutursan? Yuxarıdakı adamları nəzərdə tutursan, yəni Q-dakı adamları nəzərdə tutursan, most of the people bunları nəzərdə tutursan, bunlar vaxtı boldu deyə, yəni burada deyə də, vaxtı boldu deyə gəlib bankın qabağında o çörəkdə dayanırlar. Hə, mənim vaxtım boldu, mən o çörəkdə dayanacağam. Məntiqsiz bir cümlə əmələ gəldi. Demək ki, cavab nəymiş elə? A-ymış. Yazar bura A. 7. Deyir, bir cümlə verir. The Swedes are not alone in finding their language under pressure from the spread of English. Her neyse, bu cümlənin içindəki bəzi sözlər, bunların haqqında cümlələr verilib, statementlər verilib, fikirlər verilib və bizdən onlardan hansı düzdürsə, onları seçməyimizi neyinir? Xahiş eləyir. Mən xahiş eləyirəm. Swiss, İsveçrəli deməkdir. Is a countable noun. Sayılan isimdir. Which can be used in plural the same as singular. Yani hem plural hem singular. Ki biz buna təki və cəmi eyni olan isim deyirik. Problem deyil. Okeydir. Düzdür. Alone is an adverb. Alone nədir? Adverbdür. Tamam. Bayağılar su bu deyil. Hem adverb olur hem adjective olur. Okey bir şey demirəm. Meaning that no other person is with you. O demek ki senden başka hiç kim yoktu. Yani sen teksin. Tek başına. Özün. Özelin. Öz başın. Belə deyik. Mesela I travel alone. Ben tek gezirim. Tek seyahat edirim. Yani burada adverb, yani alone təyin elədi gəzmək fiilini. Okey, problem deyil. Bu da düzdür. Yani 1-2 okeydir. A variantı okeydir. Bəs səhv nədir? Səhvlərə baxaq. We use under as an adverb yuxarıdakı cümləni deyir. To talk about something that's below or lower than something. Baxın, diqqətlə baxın. Under pressure, burada verilən under, burada verilən under. Burada verilməsin, ümumiyyətcə olsun, fərq eləmir. Bir cədəqi. Ha, deyir ki, adverbdür. Diqqətlə baxın. Ama below or lower than something deyir. Heç cümləyə baxmıram. Cümlədəki deyil, sorry. Əvvəl elə bildim cümlədəki mənasını. Yox, ümumiyyətcə. Deməli, bir dənə, iki dənə misal yazacağım. Oradan tutarsız ki, söhbət nədən gelir. Məsələn, under the table, stolun altında. Bir dənə də nə verim? Bir dənə də verim. Nə verim, nə verim, nə verim? Ağlıma gətirməyə çalışıram. Tutalım. Atıram. Go under. Atıram beləncə. Özümdən attım. Neyse. Diqqətlə baxaq. Bu under.
Yani iki tane size şey verdim. Diyor ki below something. Below something ne demek? Aşağıdaki go under belki böyle bir terimi yoktu, söz yoktu. Özümden alacağım. Below something ne demek? Bir şeyin altı. Bir şeyin altı ne demekti? Söz önü demek. Yani under the table. Neyin altı? Stopa dikkatle bakın definition'a. Neyin altı? Stolun altı. Burada ne değil? Bir şeyin altı. O bir şey neydi? Something'di. Demek ki bu under'dan sonra gel. Under söz önü düşse tabii ki üste gele o bir şeyi bizden talep eleyir. Adverb olabilmez. Bu preposition'dı. Yani burada adverb yok. Preposition sözü yazılmalıydı. Under the table, under the building, ne bileyim, under lap olsun, pressure. Okay? Neyin altında? Bir şeyin altında. Onu verirsense ona bu preposition'dır. Başka bir söz götürürüm. Under'ı şeylerim için aklıma geldi. Mesela down, down sözünü götürürüm. Bunu ben adverb eleyebilirim. Niye? Mesela go down, aşağı inmek. Hara inmek? Aşağı inmek. Bu artık adverb'dür. Neyi tanıyla böyle götürürüm de go'unu. Ama burada diyor ki bir şeyin altı. Bir şeyin altı. Demek ki neyinse altı. Preposition özünden sonra diye ki isim ya da ki pronoun herhalde obyekt alabilir. Yani üçteki problem burada adverb yok. Preposition sözü olmalıydı. Gelirim dörde. Alone means that no other person is with you. Buraya kadar düz yer. Sonra diyor ki that you are sad and unhappy as a result. Sen de kədərlisən, ne bileyim sevinmirsən. Halbuki o sözümüz var idi bu tarafta. O söz lonely sözüydü. Anı hara getdi? Bak burada depressed. Yani ikinci cümlədəki olmalıydı lonely. Bak o da burada olmalı idi. Yani dört əslində lonely sözünün neydi yoldaşta? Lonely sözünün definition'ı. Bu da səhvdir. Aslında sualı belə eləsəydim daha yaxşı olar. Sırf bu cümlə kontekstində olsaydı daha qəşəng olardı. Onda mən bu alone'u predicative adjective eləyərdim. Çünki bu cümlənin içində nədir? Adverb deyil. Genel olaraq deyir ki, alone is an adverb, bla bla bla. Amma bu cümlənin içində gələk ki, bunu sualı biraz da dəyişərdim. Daha məntiqli olardı o zaman. Hər halda yenə də günahımdan keçərsiniz. Amma ayrıca bu cümləni belə analiz eləsək, o zaman alone burada predicative nədir? Adjective-dir. Çünki özündən sonra isim yoxdur, linking verb-dən işlənir. Linking verb-dən işlənən belə deyə adjective-lər predicative nədir? Adjective sayılır. Həməlim, hardan biliriz alone adjective-dir? Çünki yazıq linking verb-dən işlənib, adi fiillə işlənəndə deyək ki, olur nə? Adverb. Hər halda biz buradan nəyi çıxartdıq? 3-də preposition olmadı çıxdıq. 4-də dedi ki, bu lonely sözüydü. Nəsə, bizə qaldı 1-2. Amma yaxşı olar ki, kontekstdən gələk kənara çıxmazdım. Çünki sual daha qəşəng oturmuş olardı. Hər nəysə, imperative mood, əmr cümləsində olan cümləni seçək. Next time I see you, gələn səfər mən səni görəndə, bu başqa şeydir. Remind me, bu hissə, mənə xatırlat, yadıma sal, əmr eləyir. O demək deyil ki, biz əmr edin, dur qışqırmalıyıq, o dəqiqə nida işarəsi verir. Yox, xatırlat mənə. Bu qədər sadə. A variantı əmr cümləsidir. A famous piano piece will be performed. Burada əmrlik heç nə yoxdur. Adi indicator mudur? Future simple zaman forması. My girlfriend always checks. Present simple zaman formasıdır. The lasagna cooked in the oven for several hours. Cook'un bilirsiniz ki, keçən dəfə yazmışam. Yoldaşlar deyir ki, bunu hardan çıxartdınız? Qalmışdı da belə. Nəsə, cook yoldaşlar həm belə deyək, pişirmək deməkdir, həm də bişirilmək deməkdir. Yəni passive mənası var. Problem deyil, amma hər halda əmr deyil. She said, burada əmr cümləsi yoxdur. She had been, əmr cümləsi yoxdur. Before she moved, əmr cümləsi yoxdur. Uzun bir dənə budağı cümlədir. Nəsə, bizə qaldı nə? A variantı. 9 qəşəng idiomlardır. Bunlar bir-birinə match eləyəcək. Deməli, Under your belt, bak burada yazmışam, safely or satisfactorily achieve experience or acquire. Neyse, successful diyeceğim, kısa ve net. Successful, yani bir şeyin öhdəsinə gəlmişsən, accomplished eləmişsən, uğur qazanmışsan, alınıbdır, nail olmuşsan falan filan. Yani birinci cevabı C'dir. Under the table, secretly, gizlicə, illegal,
qanundan kənar bir iştirak görürsən. O demək deyil, girmişsən stolun altında, ala ala pulu ala. Elə yox. Yəni o məcazdır. Yəni bir şey görürsən under the table, yəni gizlin görürsən, illegal görürsən, qanunsuz görürsən. O da bəli B variantıdır. Səsə açmayaq yolda. Bayaqdan hadirə zəzi cəzi cəzmə. Nəysə, under oath nə deməkdir? Yəni and vermisən. Beləncə nə deyək? Having sworn to tell the truth, especially in a court of law. Nəysə, məhkəmədə and içirsən ki, həqiqəti deyəcəksin. Nədir bu E variantı? Under the weather, xəstə deyək. Özünü xəstə hiss eləyirsən, halsız hiss eləyirsən, yaxşı hiss eləmirsən, o hardadır, hara qaçdı? Hə, A variantı. Feel ill, A variantı. Under your nose, əslində biz buna belə deyirik, burnunun ucunda, tam burnunun ucundadır, görmürsən. Yəni, in an obvious place, buradan da qalır, bu, o da oldu nə? D variantı, yəni C, B, E, A, D. Zaten C, B, E, bir tane C ile başlayan variant var, o da D variantıdır. Okey, okey, bunu biraz babacalaşdıraq. Biz səhv variantı ne eləyək, seçək. If someone is skillful and safe, burada oca definisyonla, diqqətlə baxaq, bunları da Cambridge'dan götürmüşəm. If someone is skillful, yani bacarıqlıdırsa, seems to have a special natural ability, bak, təbii bacarığı varsa, natural nə deməkdir? Anadan gəlmə, doğuşdan, ya neysə. You could describe that person as able, gifted, talented. Yani istedadlı, bacarıqlı, ya da nə bilim, vecili falan filan deyə təsvir eləyə bilərsən. Bu okeydir. Adept and deft. Bu da bacarıqlı, ağıllı, nə bilim, smart qatışdırdım. Are used when someone is very skillful and clever. Həm bacarıqlıdır, həm də ağıllıdır. Okeydir. Accomplished, yəni müvəffəqiyyətli, uğurlu falan filan. Nəysə, means innately skillful. Baxın, skillful-dır. Mən buraya bir dənə söz əlavə eləmişim. Innately, bu anadan gəlmə deməkdir. Especially when talking about someone who writes, plays music və s. Anadan gəlmə kim play yazır, kim nə bilim nə yazır, musiqi yazır, anadan gəlmə accomplished olmur. Anadan gəlmənin adı gifted-di, talented-di, accomplished sonradan qazanılır. Yəni, bunun definition-ı səhvdir. Cavab burada C variantıdır. Someone who is skillful because he or she has practiced something a lot can be described as competent profession. Düzdür. Yəni, adam profesional, o qədər sən məşğul olsan ki, profesional olursan, competent rəqabətçi, yəni bacarıqlı sərişləri falan filan. If a person is skillful, they are good at a thing because they have practiced. Bu da okeydir, adi cümləli. Hə, bir şeydə bacarıqlıdırsa, demək ki, onu çoxlu praktik edirlər. Nöqtəni yemişik. Hər nəysə, cavab burada C, yəni C variantımız səhvdir. Bu sualı da, bu zaten bu suala yaxın sualı mən səhvəcə reduction line içində bir dəfə vermişdim. Yoldaşlardan bir nəfər atdı. Təzədən deyincə bu suala deyir, orada having dated seçiblər. Mən də təzədən bu sualı dedim ki, bir göstərim sizə. Düzəldim və izah eləməyə çalışım ki, cavab C olmayacaq. Niyə? Date from deyə bir söz var. Deyək ki, başlanğıcını filan tarixdən götürmək. Belə hərfi mənası. Və bu, istəyir neçənci əsr olur olsun, neçənci il olur olsun yoldaşlar. Bunu past simple-da vermirik, bunu present simple-da veririk. Ha, bunu haradan bilim? Example-lardan. Açırsınız Cambridge-i ya da Longman-ı date from adlı bir söz yazırsınız, gələcək. Və example-a baxanda yazacaq dates from the 9th century. Hər nəsə, öz başlanğıcını 9-cu əsrdən götürən kilsə. Götürən qədim bir kilsədir. Hansı ki, under the direction of San Carlo Borromeo təlimatları altında deyək ki, yenidən təmir edildi. Hər nəysə. İndi bunu gəlin, neyiniyək, tam vəziyyətə çevirək, sonra təzə reduction eləyək. Which, çünki church-dən söhbət gedir, cansızdır, which dates? Bu, bunun tam formasıdır. Onu açsa, yəni reduction eləsəz, bilirsiniz, təyin bu dağı cümləsidir və məlum növdür, active voice-dir, hər nəysə. Onda bağlayıcını yiyirsiniz. Feilizə də bir dənə ing əlavə edirsiniz, söhbət bağlanır. Qaldı B. İndi bəzi yoldaşlar deyir ki, having dated. Having dated deyirlər hardan? Qoy belə eləyək.
Şu ya iki hareket yan yana olanlar tutalım burada was rebuild past'ı tutalım ne vaxt deyək ki 1950 neçənci ildə tutalım bu restorasiya edib tamam ama 9-cu əsrdə tikilib əsası qoyulub tamam bir şey demirəm aralarında fərq var zaman fərqi var ona görə də deyir ki qardaş mən bunu having dated verəcəm. Onu mən də sual verəm. Çünki sən də bunu tam bir cümlə halına çevir görək. Having dated eləyə bilirsən, eləyə bilmirsən. Yəni zamana çevir. Cümləni aç. Onda o da eləyəcək nə? Which had dated. Mən də onda sual verəcəm ki, qardaş, rast isən mən dediyimi götürmüsən, dates from the 9th century eləmirsən ki, cavab budur. Onda sən which had dated eləyirsən from the 9th century, mən dedim ki, 9-cu əsrdən perfect zaman işləmirəm. Necə verə bilərsən? Demək ki, sən də səhvsən. Ha, onda biz fiilin özünə baxmalıyıq. Bu fiilin strukturası budur qardaş, bizim dildə də var. Öz tarixini 1901-ci ildən götürür. Demirəm ki, götürdü. Biz də elə deyirik də. Bunlar da eləncə deyir. Tak işte dates eləyirik və biz də bunu nə eləyirik? Reduction-a çevirəndə which-i yedin bağlayıcı, mübtada olan bağlayıcını. Həmin o date-dəki fiil s atıram o S'e bir tane ing yapıştıram gelir. Benim niye to'lar olmur? Çünkü virgül olan yerde bu kısa ve netti. Virgülden sonra geti şeklinde to vermeyin. C'ni de zaten sert çıxarttık. Kalır B variantı. Fraction kəsir sayı demektir. Bir daha deyirəm. Fraction kəsir sayı. Kəsir sayıdır. Decimal. Decimal çeçin növbe de deyirsən ona aidir. Səhv eləmirəmsə. Decimalsa bu onluq say sistem 1,5, 0,2 vesaire ve ilaxır. The first bu sıra oldu. Four bu da nədir? Miqdar oldu. Seven point gördüz. 7.45. 7,45. Hələ sevinək ki, ingilislər %45, mində 15 belə sözlərdən istifadə. Mində, yüzdə, aləm dəyər bilmir. Bu decimal. Three bu miqdardır. Yəni cardinal. Three and three quarter. 3, 3, 3, 4. Bəziləri quarter force deyir. Yəni bu quarter 4'te 1 deməkdir. Neyse. Bu oldu kəsir. Yəni D variantı kəsirdir. 15, 30 da ki bu saatte ayırsam iki yere 15, 30. Bu da oldu yine miqdar. Yəni cardinal. Ordinal da sıra sayı deməkdir. Neyse. Cevab oldu D variantı. 13. Bizden səhv cümləni istəyir. Diqqətlə baxaq. Yenə Martin Hewing'dan alıntıdır. Dr. Lee is here on the phone for you. Yəni telefonda sizi istəyir. Dr. Lee. Bu ne demek sən onu tanıyırsan, o da səni tanıyır. Çünkü boş yeri for you demərəm. There's a Dr. Emily Lee on the phone. Bu da Martin'dendir. De bir nəfər, yəni Dr. Lee adında bir nəfər telefonda var. Bir nəfər telefondadır. Tanımıram kimdir, sən də tanımısın. Yoxsa tanısaydın, Dr. Emily Lee deməzdi. You haven't heard of her before. Yəni, heç vaxt onun haqqında işləmiş, onu tanımırsan. Burada bir dərsli, yəni bir testin içində, diqqətli olun, bir testin içində bir dərs ola bilər, bir dərs yerləşə bilər. Yəni, açıb dərslər oxumaq başqa məsələ, mən bir şey demirəm. Amma insan testdən daha yaxşı öyrənir. Yəni, bir tərəfdən bu testləri yazmağımın da məqsəd, öyrənmək xarakteri daşıyır, məqsədi daşıyır. Yəni A, B düzdür. They came on a Sunday, as far as I can remember. Onlar bir bazar günü gəlmişlər, düzdür. Bəlli deyil hansı bazar günü. Ümumiyyətlə bir bazardır, bazarlardan hansısa birində gəlmişlər. Belə bir bazar. Yəni konkret vurğulamsan, xüsusi hansı bazar günü gəlmişlər. Yəni açıb baxa bilərsin Martinin kitabından. Açıqlamasında burada zaten yazmışam mötərizədə. Sən maraqlı deyil hansı gün şeydir də, yəni konkret hansı bazar, keçən bazar, gələn bazar, o biri bazar, bu biri bazar. Yox. Ümumiyyətlə bazar günü gəlmiş. Yəni Monday yox, bir bazar günü gəlmişdi. Bir bazar səhər, atıram. C okeydir. They came on the Sunday. Bax, burada da Z artikli verir. After our party. Yəni partimizdən sonrakı Sunday. O biri Sunday yox ha. Partimizdən sonrakı Sunday. Partimizdən qabaqçı yox ha. Partimizdən sonrakı Sunday. Müəyyənləşdirdin. Ona görə D. Yazıb da burada. A particular Sunday specifying which one. Yox, bu da article olmasa da qoyun da bura sizə bonus olaraq yazım. They came on Sunday olsaydı, came hansı zamandır? Keçmiş. Bu o deməkdir ki, onlar bazar günü gəldilər. O deməkdir ki,
Last Sunday'i nəzərdə tutursan, yəni keçən bazar, bu bazar yox, keçən bazar gəlir. Amma they will come desək, onda gələn bazar anlamına gəlir. Görürsünüz, burada article yoxdur. 10% da verməmişəm. Bura 6-cı variant olmadığına görə. Cavab yeri, I cleared up the mess before anyone saw it. Kimsə görmədən şşt, ortalığı təmizlədim. Hansı kim bilmirəm. Ümumiyyətlə, hər hansı kim fərq eləmir. Amma, yenə burada Martin deyir. Deyir, anyone yox. Someone olsaydı, mənası belə gələrdi. Ya, Azərbaycan dilini mən tərcümə edirəm, amma bizdə tam oturmur. Əsas mahiyyət ingilis dilindədir. Deyir, someone olsaydı anyone yerin, ona belə olardı. I have a particular person in my mind who might see it. Deyir, beynimdə var artıq kimsə ki, bunu görə bilər. Tutmuşam, bu filan kəs görmədən tez mən bunu şşt, buralara yığışdırım. Beynində artıq tutmuşsan. Yəni, someone desəydin, o anlama gəlir. Anyone deyəndə, fərqi yoxdur, kim olur olsun, beynində heç kimi tutmazsan. Yəni, burada açıqlama olaraq mötəzədəki, Y variantdakı bu cümlənin açıqlaması deyil. Bu variant səhvdir. Yazıram bura E. 14. Mənası nədir? Mean bizdir, məna vermək. To be uncertain and take a long time deciding something. Səhv eləməsən, məktəb kitablarından olan sözdür. Him and haw. Yəni, bir növ tərəddüd eləmək. Elə belə çıxır, haradasa tərəddüd eləmək. Yəni, əmin deyilsən və qərar verməkdə uzun çəkir. Yəni, haradasa tərəddüd eləyirsən. Fall back, səhv eləmirəmsə, yəni, arxabı söhkəyəcək adam, yəni, adam demirəm, kiməsə söhkənmək, kiməsə dəstək almaq, kiməsə, ya da nədənsə dəstək almaq, məsələn, bu, burada nədəsə müvəffəqiyyətsiz olursan, keçsən o bir şeydən kömək alsan, ya da kimdənsə kömək alsan, belə bir məna çıxır. Keep out, uzaq tutma, məsələn, keep out of children, uşaqları uzaq tutun. Make a settlement, razılaşmaq, razılığa gəlmək, belə deyək. Hemen honu dedi, subsidize, bu da maliyyə yardım edir. Məsələn, dövlət bizə subsidiyalar ayırır, tutan kəb təsafatın bağlı falan filan, bu subsidize eləyir. Dəstək verir, maliyyə dəstəyi. Hər nəsə, cavab burada nə oldu? D variantı oldu. One of the most memorable images of the war was created when the troops, nə bilim nə, the statue of dictator in the main square. Nəsə, diktatorun, əsas meydanda, diktatorun heykəlində aşıranda. Aşırmaq burada, uçurmaq, aşırmaq, pull down'dur. Put up tam tərsi, build up, set up demək, yəni uzatmaq, qurmaq, quraşdırmaq. Take off, paltarın çıxartmaq, bir də təyyarənin havaya qalxmaq. Başqa mənalar varsa da mən bilmirəm, bəlkə də yadımdan çıxır. Bring back, geri gətirmək mənası da var, təklif vermək mənası da var. Hand down da nəsildən nəsilə ötürmək, belə deyək. Hətta bunun isim kimi də olar, nəsildən sifət kimi handed down da olsa, belə aralan defs olsa, nəsildən nəsilə ötürülmüş mənasını verərdi. Hər nə isə belə, yəni bizə qaldı nə? A var, yəni phrasal verb. With or without articles. 3 dənə cümlə var. Article ya da articlesiz. Bu cümlələrdə düzgün olanları seçək deyir ki, bunlar da Martin'in kitabındadır. That's not the Stephen Fraser I went to school with. Bu deyil, o Fraser deyil. Məktəbə getdiyim o Fraser deyil. Başqasıdır. Yəni, illa kiməsə vurğuluysan ki, bax, o deyil. Başqasıdır. Onu demək istəyir. Do they mean the Neil Armstrong or someone else? Deyir, onlar Neil Armstrong'u nəzər tutur, yoxsa başqasını. Yəni, bu da seçim eləyəndə, belə deyək, Martin'in kitabında var. Seçim eləyəsin. Bu, yoxsa o, belə deyək, yəni, article deyil, okeydir. Hətta, məsələn, Michael Jackson da qabağında verir, məsələn, Nizamini oxudum deyirsə, bizdə də var da. Yəni, söhbət Nizamini oxumasan, söhbət Nizamini əsərlərindən gelir. Hər nəsə, Majid plays tennis well, but he'll never səsi bağlayar, səsi okey, biraz ehtiyatlı olaq yoldaşlar, səslər düşməsin. Məcid deyir, tenis, qəşək tenis oynayır, amma o heç vaxt bir Roger Federer olmayacaq. Yəni, burada əslində, mən verməliydim. Burası özüm bilərəkdən verməliyim ki, biraz çaşdırım ki, Cuğuya C variantını seçəsiniz. Halbuki hamısı düzdür. Deyir, ondan heç vaxt bir Roger Federer çıxmayacaq. Siz E-ni verin, siz verməyin, okeydir. A, B, C, 3-ü də okeydir. Yəni, D variantı. 17-ci testlər. Sizdə burada 3 nöqtə yoxdur. Amma mən sonradan düzəltmişəm. Deyir ki, əgər Kraliça Victoria had got oxusaydı Reader's Digest, indi nədirsə bu, sevərdi kim?
Təbii ki, Queen'dən danışdı, she, xanımdağı. O severdi neyi? Başka ne kaldı? She getdi Victoria'ya. Bu da Reader's Digest kitaptı, jurnaldı, her neyse. O da cansız da oldu. It. Onu severdi. O da, yani Reader's Digest'i deyir, o da onu dəyişərdi. Kimi? Təbii ki, her. İndi gəlin bura zem, zey, as, zey, zem. Bunlara baxıram. Diqqətdən baxaq. Zeyb cəmi aiddir. Zem cəmi aiddir. Zem cəmi zeyb. Kardeş bunlar nəyə əvəzdir? Yəni bu boyda cümlənin içində bənə bir dənə cəm isim göstər. Axı biz nə dedik? Keçən sınavda dedik. Əvəzlik hansı ismi əvəzliyirsə, həmin isim antecedent adlanır. Həmin də sual verim. Zeyn əvəzlədi antecedent hanı? Asın əvəzlədi antecedent hanı? Zemin əvəzlədi antecedent hanı? Yoxdur. Deməli onlar səhvdir. Qalan B-də arasında indi yoxlayaq. Tərsini oxuyum görüm. Deməli, it would have loved her. O onu sevərdi. Yəni, it deyən də kitabı deyir. Ne kitab da hər nədir? Kitab Victoria'nı sevər. Nə tər sevsin? Qardaş, bu cansızdır. Necə sevsin? O da onu dəyişər. O da kitabı dəyişərdi. Bəlkə orası uyğun gələcək, amma kitab gəlib, ya da jurnal gəlib Victoria'nı sevə bilməz. Yəni, mənasız, məntiqsiz, mahiyyətsiz olur. Cavab o zaman qalır B variantı. Y-dəsi sualdır, narahat olmayın. 18. Not every day olar, each day olar, either olar, none olar. Yox, none olmaz. Çünki bir cümlədə ikinci olmaz. D səhvdir. All olar. Və cümlənin axıra qədər oxuyanda görürüm ki, bir dənə cümlədir. Bir cümlədirsə, onda təzədən ikinci bir dənə də inkarı verə bilməyəcəm. Yəni, nedir, yenə də səhvdir. Və gördüklərimdən deyirəm, inkar cümlənin içində boxu da verə bilməyəcəm. Tamam, bunu da çıxdım. Every day ofla işlənməyəcək, bunu da çıxdım. O zaman nə qalır? E variantı qalır. Yəni, not all of the changes observed in nature, təbiətdə müşahidə olunan dəyişikliklərin heç də hamısı are damaging to all creatures. Bütün yaratıqlara, yəni məxluqlara zərər vermir. Düz deyir. Cavab E variantı. Somehow, hər nətər oldusa, hər nətərsə, we get error. Bunu sadə bir şey deyəcəm, birbaşa, o məsələyə girməyəcəm, bir dənə bunu deyəcəm. Ever such üstə gələk singular countable noun. Bir də oxuyuram singular countable noun deyə bir şey var. Təbii ki, bu singular countable olacaqsa, mən də bura e artıqlı verəcəm. Hətta cəm də olar, sayməndə, fərq yoxdur. Sadəcə mən burada feeling, sayılan təşkisini verdiyimə görə ever such a feeling. Yəni belə bir feeling deməkdir. Every də bizi çaşdırmaz. Sadəcə birlikdə işlənir belə bir expression var. Yenə gəlir söz bazasına toxunur. Hər halda quite strange, quite a olmalıydı da a strange feeling. E var da strange feeling tamam ama such what deyə bir şey yoxdur. Burada da a yoxdur. So strange a feeling olar. So what olmur. E və so yani bu bildiğimiz sorunun qabanı evası. Evası bağlayıcı başka şey olar ama burada bağlayıcı da değil. So e olmaz. So strange e yine de olar ama rather what diye bir şey de yoktu. E kalır. E indi keçin dəfə də buna ait böyle bir sual vardı. Hansı ki dedim 2019'da sınavda düşmüş dövlətin sınavına. Quite what, quite why, quite where diye bir şey var. Yani tam da ben burasını okuyacağım. Nətər oldusa we get ever such a feeling yani elə bir his bizdə var ki, bu, this is not quite what Tucson Mary George Miller had in mind. Allah, kişinin adına bak. Yəni, deyir, kişinin beynində tutduğu deyildi. Elə beynində tutduğu kimi deyildi. Ya da tam da beynində tutduğu deyildi. Fikrində tutduğu deyildi. Düşündüyü deyildi. Belə bir şey. Hər halda. Quite what deyə bir şey var. Ever such a üstəgəl isim bu da var. Cavab da e variantı. Yazıram bura e. Bəlkə də ömrünüzdə ilk dəfə də belə bir şey görürsüz. Onu da məndən gördünüz. In, yəni üzüllü sayın. Yəni yoldaşlar deyir ki, məli niyə hər dəfə yeni şeylər çıxardırsınız? Çıxartmağa məcburam yoldaşlar. Çünki başqa yoldaşlar çıxardı. Mən dedim ki, mən də çıxardım. Biz, siz də öyrənmiş olun. Sabah mən çıxartmayacağım, o çıxartmayacaq. O tələsiz imtihanda qalasız belə. İndidən bilin ki, gedin yazın. In recent decades, the efficiency of the United Nations, yəni United Nations-ın səmərəliliyi, 3 nöqtə by a growing number of countries.
Growing number of countries, artan ölçeler, büyüyen ölçüler, so inşaf eden bir neçe ölçeler, inşaf etmeyi de olan bir neçe ölçeler tarafından. Yani burada ne var? Passive. Çünkü bay gördüm artık tarafından. Question'da sual verme. Sual edilir böyle bir şey ya da edilmekte dedi edileceği her neyse. Yani bu kişinin kişi de değil, bu teşkilatın değil işi, faaliyeti sual edilir. Her neyse. Sorgu sual edilir, hesaba çekilir. Neyse böyle bir şey. Herhalde mənə ne lazımdı? Passive. Passive de maşallah. Hamısı elə passive'dir ki. Onda müraciət edelim neye? Zaman zərfinə. In recent decades. Son iller diyeceğim buna. Çünkü dekada 10 illi deməkdir. Azərbaycan dilində fırlayanda son 10 illerde belə biraz mənası çıxır. Son iller, son zamanlar diyeceğim. Recent'a göre mənə perfect. Present perfect lazımdır. O da sadece C'dir. Yani bu kadar sadə. Uzatmağa ehtiyac da kalmır. Sonra bu da çok asan sualdı. Halbuki bazı yoldaşlar A variantını düz seçip halbuki səhvdir. Niye səhvdir? Niyəsini deyim. Yine Martin'in kitabını açırsınız. Orada yazıb ki orada yazmayıb. Murphy'de de olmalı. Səhv edelim. Could not be able to'nun fərqini deyirdi. Specific. Specific. Məsələn, mən kutunu qaldıra bildim. Bu spesifik bir hərəkətdir. Mənə aid. Qaldıra bildimsə problem deyil. Yəni, to be able to verərəm. I was able to lift the box. Bir də var ki, general bir ability. Məsələn, piano ifa eləmək, gitara ifa eləmək ya da futbol oynamağı bacarmaq, şahmat oynamağı bacarmaq. Yəni, bu general bir şeydir də. Məsələn, I can't play the guitar. General. Dünyada hamı da var bundan. Veyahut I couldn't play the guitar. Atıram. Ya da I could play the guitar. Gitar ifa eləyebilirdim. Ama bir de var ki, bağım ama ben tullanabildim. Atıram özümle. Bak, bunu kaldırabildim. Yani spesifik, sırf benim özüme, general yok, benim özüme has, benim özüme ait olan bir hareketse, bacarıqdırsa, bunu eləyebildim, tutam ya da bilmem, fark eləmir. Onu ben to be able to ina vermeliyim. Bu adam da deyir ki, o var gücüyle üzdü. And could you was able. Çünkü bu yarış değil, bir şey değil. General ability değil. Çayı keçebildi. Asanlıqla keçebildi. Baxmayaraq ki, yağış o çayı biraz da dərinlətmişdi, genişləndirmişdi vesaire. Adam rahatlıqla, asanlıqla çay keçebildi. Bu xanıma ait bir spesifik nədir? Bacarıq oldu. Artıq general bir bacarıq olmadı. Ona göre ne? To be able to olmalı. Bunu ben demirəm. Martin deyir. Could olmaz deyir. Yani A səhvdir. I could remember the crash. But nothing after that. Burada bir tane problem var. Burada problem oldu ki, ben yazmışım düzgün variantı seçin. Halbuki burada ben səhv variant vermeliydim ki, cevap da elə A variantıymış. Çünkü kalanlar düzüymüş. Bunu ben boynuma yazarsız günahı. Bu da səhv variantı istemeliydim. Okey. Səhv adı. I could remember the, değil, remember the, understand the, ne bileyim, hear the falan. Bu tipli sözleri ha, kudla işlədi. Okeydir. The only thing belə başlasa, only ilə ya da all ne bileyim ne belə başlasa, be able to yok, kudla verəli problem deyil. Do you think Laura could have completed? Ha, bu adi bir bizim bildiğimiz deyək ki, kudun past forması, deduction deyək buna. Güya deduction deyək, adım mən elə. Dedim neyse. Modalın keçmişe refer eləməsidir. Yani sence Laura indiyənə qədər reportu bitirə bilərdi mi? Qurtara bilərdi mi? Hər nəsə normal bir cümlədir. Səhv yoxdur. Could it be that you don't want to live? Olmaz ki ya da olar ki getməyəsən. Getmək istəməyəsən. Hiçbir şey adi sual verir. Problem deyil. Herhalde meynən verəsi deyil. Olmaz. Deməli, bu da düzdür. Yani burada səhv variant adı. Ben de səhvi seçməliydim. Görünür, sualın şərtini dəyişməmişəm. Ona göre çetin günahımdan A variantı səhvdir. Çünkü bunu hazırlayıram. Hazırlayan kimi çok da redakte eləyə bilmirəm.
tez göndermeye çalışıram size. Grupa atıram. Neyse 22. I'll contact you. 3 nokta. I've got my exam results. Exam results. Burada hamması düzdü. Niye? Atsaz Martin'in kitabı. The minute, the moment, as soon as demeydi, when demeydi. Manalar hamısına uygun geldi. The minute I've got my exam results. Yani mana belə çıxır. Yani imtihan nəticəlim əldə etdiyim an belə deyim. Səni əlaqə saxlayacağım. İmtihan nəticələrimi əldə eləyəndən sonra səni əlaqə saxlayacağım. İmtihan nəticələrini əldə eləyən kimi səni əlaqə saxlayacağım. İmtihan nəticələrini əldə etdiyim an, yəni edəndə səni əlaqə saxlayacağım. Edəndə səni əlaqə saxlayacağım. Beşi də okeydir, heç bir problem yoxdur. Heç bir problem yoxdur. Ay müəllim, burada perfect var və işləyir, qardaş. Hamısından da present perfect işləyir. Heç bir problem yoxdur. Yəni, cavab D. Bu cümləni zaten çok görmüşsünüz. Without electricity, what would the world be like? Cevap B'di izah edeceğim niye? Adi sual cümlesi. Dünyanın halı ne cür olar? Olardı. Her halde. Neceliğine sual verirsiniz. Ne cür olardı? Tamam bir şey demiyorum. Ben senin kömekçi fiilin niye müptadan önüne geçmir? Harada geçmir verdim? Mesela C'de geçmiyor. Will the world be like? A'da geçip. B'de geçip. E'de de güya çetip D variantında çetmeyip. Bəs E'de belə deyək, səhv nədir? Müəllim, A'da səhv nədir? Gəl yoxlayalım. Without electricity nə deməkdir? Elektriksiz. Elektriksiz dünya nə cür olacaq? A'nın tərcüməsini deyirəm. Bu e deməkdir ki, artıq razılaşıblar. Daha elektrik olmayacaq. Füsu, yeyin için yatın. Hə, elektriksiz dünya nətər olacaq? Elə bil ki, real bir şeydən danışırsan. Bunu dünən de izah eləyəndə deyəsən dedim. Neftçi ilə Dinamo oynadı. Söhbət edim. İndi Olympiakos'la oynayacaq. Deyəm, sən Olympiakos'la Neftçi neynəyəcək? Ya da Neftçi Olympiakos'un qabağında nəcür olacaq? Bunu niyə villan verirəm? Çünki bu olacaq da, bu ayı oyun artıq qərarlaşdırılıb oynayacaqlar. Olacaq. Bu real'dır. Real olan bir şeydir de will normal şeydir. İstifadə eləyə bilərəm. Ama elektrikin olmamağı bu real təsəvvür eləyə bilmirəm. Bu təbii ki olsa-olsa unreal olar. Yəni without electricity nə deməkdir? Elektrik olmasaydı if there were no electricity. Elektrik olmasaydı deməkdir. Ekran bağlacalaşdı. Okey, elektrik olmasaydı deməkdir. Təbii ki bu tərəfdə də would var. Would da unreal bir şey bildirir axı. Second conditional. Aha, gördünüz? Second condition rahat düzelttim. İndi, yani bana would lazım olsun da, söhbət ondan getirmir. A variantı sırf bu reallıq bildirdiyindən dolayı ki, bizim cümləmizin mahiyyətinə, mənasına, məntiqinə uyğun gəlməyəcək. B variantı düzdür. E'ye gəlirəm. Bunu siz unreal bir şey kimi dərk eləyin. Keçmişə getməyin. Çünki would have been bu past, yəni keçmişə refer eləyir. Keçmiş refer eləyirsə, deməli mən olmuş bir şeydən danışıram. Təsəvvür edin elektriklər kəsilmişdi. Mən də deyirəm ki, elektrik olmasaydı ya da tutalım elektrik kəs sonra verdilər, sorry. Ya da hiç kəsilməmişdi. Nəsə belə bir şey olub, hadisə nəsə bir şey olub. Mən dedim elektrik olmasaydı. Elektrikli dünya necə olardı? Yəni keçmişə refer eləyirəm. Eləyə bilmirəm amma mahiyyət də tutmur, məna da tutmur. Yəni bir var deyim, İkinci Dünya Müharibəsi olub. Mən dedim, İkinci Dünya Müharibəsi olmasaydı dünya necə olardı? Ha, bax onu verə bilərəm. Niyə? Çünki olan bir hadisədən danışıram. Without the Second World War, what would the world have been like? Dünya necə olardı? Ama olub. Olan bir şeydən danışıram. Axı bizdə de elektrik kəsintisi, belə deyək, zaten kəsintisi yox. Elektrikin özü olub axı. Həmişə olub, indi də var. Ben bunu yani elektrik olmasaydı dünya necə olardı? Yani məntiqsizdir, verə bilmirəm. Yani sırf pasta aid edə bilməyəcəm. Aid edə bilirsiniz indi və gələcəyə. O da unreal olacaq. Çünki elektriksiz mümkün deyil nəsə olmağı. Gördünüz? Unreal çıxır yenə də. Hər halda B. Qəşəng mənalı sualdır. Amma mənim sualım deyil. YDS sualdır. 24 də qəşəng suallardan biridir.
Sorensen Martin'in kitabından cümlelerdi. I'm not thinking much of his latest book. Burada mesele nedir? O thinking çok manalar var. Eğer opinion verirsense, yani fikrini söylüyorsansa, onu devam edici zamanda işlerebilirsiniz. Yok, devam edici zamanda işletebilmezsiniz. Ne de besmellim işletebilirim? I don't think, belə. Yani devam edici de yok, normal simple present'te, ha, hele işletmeliyim. Şimdi bir tane de dəqiqləşdirək. Deyir ki, I don't think much of his latest book. Yani onun son kitabı hakkında elə də çox, yani yuxarıdan düşünmürəm. Yüksəkdən düşünmürəm. Yani yaxşı deyil, belə deyək. I don't think. Opinion verəndə. Biz bilirik, I think it will rain, I don't think it will rain. Opinion verirsiniz də zaten. Bu səhvdir. Who are you thinking will win the election? Səncə kim qalib gələcək seçilər? Yenə opinion versən, fikir söylüyorsan, yenə who do you think olmalıydı? Davam edicində yox, bu da səhv. You look worried. What do you think about? Bu da səhvdir. Niyə səhvdir? Deyir, narahat görünürsən. Nə düşünürsən? Əgər düşünmək. Necə düşünmək? Beynində nəsə var gəl eləyirsən. Nəsə planlayırsan. Nəsə cızırsan. Nə barədəsə düşünürsən. Onda what are you thinking about olmalıydı. Yəni nə düşünürsən? Nə olur? Narahat görünürsən. Mən demirəm, Martin deyir. She is thinking. Yəni burada davam edicidə verirsənsə, dalınca deyir, to yox. Məsələn, nəyi, getməyi düşünürəm də. Deyir, bunu ing ilə verib dalınca direct object nəyi düşünürsən, deyək ki, to go, getməyi. Onda onu deyir, məsələnə vermə. Bildiyimiz of, çünki think of ilə də işlənir. Planlayıram anlamında. Bu cümləni deyirəm. Getməyi, Braziliyaya gələn getməyi planlayır. Hər nəsə, onda deyir, of'u versən, dalınca da, təbii ki, of da sözün olduğuna görə, to go yox, going. Beləncə oldu yenə də nə? Direct object. Bunu da deyir belə verir. Bu da səhvdir. Qalır E variantına. Thinking xatırlatmaq mənası da var. Yəni daha xatırlamaq, remember mənası da var. Onda deyir xatırlamaq mənasını verəndə özündən sonra tool'u məsdər verə bilərsən. Deyir, did you think to close the windows when it started raining? Yağış yağmağa başlayanda pəncərələr bağlamaq yadındaydı, yadına düşdü, xatırladın ki, bağlayasan. Bu okeydir. Yeni şeylər öyrəndik. Mən də sizlə bərabər öyrənirəm. Yəni mən yuxudan durandan ingiliscə bilmirəm, yoldaşlar. Mən də öyrənim, sizlə paylaşıram. 25. I wish everybody 3 nöqtə the same language all over the world. Söhbət keçmişdən gedir. Yox, təbii ki, indidən gedir. Çünki hər kəs deyir ki, eyni dildə danışar. Keçmişdə, yəni wish-in, belə deyək, past perfect-in işlənməyi, yəni keçmişə müraciət eləyirsə, past perfect-in işlənir. Ya da past perfect-in işlənmək, keçmişə müraciət eləmək deməkdir. Bu da olan bir hərəkət, daha çox da regret. Bu da nə deyir? Hər kəs eyni dildə danışar. Bəyəm keçmişdə nə vaxtsa hər kəs eyni dildə danışıb mı? Sən nə isə regret eləyə bilərsən mi belə? Mümkün deyil. Yəni, avtomatik demək istədim o ki, I wish everybody past perfect olsa o səhv çıxacaq ki, burada elə bir şey yoxdur. Tamam, canım sağ olsun. Şikayət eləyirəm. Şikayət eləyə bilmirəm. Amma hər kəsin eyni dildə danışmağını istəyirəm. Diqqətlə yadımızda saxlayaq. Çünki I wish somebody olanda mən burada would verə bilirəm. Onun da mahiyyəti ya şikayət edici ya da nəyəsə olmağını istəyirsən. Expect edirsən, hope edirsən. Bunu saxlayıram, yadda izah edəcəm birazdan ki, bu səhvdir. Wish cümlələrində təbii ki speaks present simple ya da present perfect olmaz. Hər kəs eyni dildə danışa biləydi, okeydir. Hər kəs eyni dildə danışaydı, okeydir. A variantı okey deyil. Niyə müəllim okey deyil? Çünki sənin qurduğun bu cümlə unreal bir şeydir. Would olma ehtimalı olan bir şeylər haqqındadır. Məsələn, mən istəyirəm ki, yağış kəssin. Yağış yağar hal-hazırda. Mən deyirəm ki, I wish it would stop raining. Kaş yağış dayana. Onsuz da dayanacaq. Yəni, ha sən bunu dedin demədin, vaxtı gələcək, dayanacaq. Bəlkə bir dəqiqə sonra, bəlkə bir saat sonra. Amma dayanacaq. Unreal oldu mu? Olmadı. Ya, onsuz da bu dayanacaq. Amma sənin burada qurduğun cümlə, hər kəs kaş eyni dildə danışır. Yəni, hər kəsin eyni dildə danışmağını istəyirəm.
Ben böyle bir şey mümkün olabilir mi? Yok. Gitti şekilde mümkün olabilir. Tesevvür de elemek olmuş. Onda sen bunu Wood'la verebilmiyorsun. Çünkü bu 100% unreal'dır. Unreal ise kardeş past simple'da bir. Ya di ya da e. Şimdi onun dalıca iki tane de cümle, ikinci cümle gelir. Then o zaman da biz indi, bak indi, indi ne de İngiliz dilini öğrenmiriç, ya öğrenmek için çok eziyet çekmiriç, yoksa çok eziyet çekmezdiç. Tabii ki ikinci cümle de spoke the same language all over the world. Bununla alakalı değil. Yani ardıyca gelen bir şeydi. Onu tamamlayır. Yani çaş herkes aynı dilde danışabilirdi. O zaman biz indi İngilizce öğrenmek için çok çalışmadık. Yoksa böyle olmalıydı. Yani C'nin əvəzinə. Çaş herkes aynı dilde danışaydı. O zaman biz indi İngiliz dilini öğrenmek için çok çalışmazdık. Tabii ki çalışmazdık. Dık buradadır, vuddadır. Aren't studying'de değil. Cevap E. Mesela bir tane de dık. Biz size kömək eləyə O nədir? O da would'dur. We would help you. Biz size kömək edə bilərdik. O deməkdir ki, qaqa sağ ol, size kömək eləyə bilməyəcəyik, biz getdik. Bu da o deməkdir. Yenə unreal'dır da. Bu da eyni şeydir. Yani we wouldn't be studying so hard to learn English. İngilizce öğrenmek için əziyyət çəkməzdik. Ama əziyyət çəkirik. Sadece wish'ten sonra, wish'ten sonra would'u bakın harda verirsiniz. Harda vermişsiniz. Passive voice'da olan cümlenin neyini yay? Seçək. We were introduced, bu da yine atırsız Martin Hewing'i. Necə ki explain, suggest, orada da adam, adam diyeceğim, we were introduced a new law prohibiting ne bileyim ne falan yok. De ki, a new law was introduced to us. Belə olmalıydı. Bunlar da yani iki tamamlığın ikisi de məhsula keçmir. Direkt olan, direkt object olan keçir. Yani insanı keçirmirsiniz. Mübtada yenə. What she saw was described to the court. Yok. Niye? Çünkü bu tamamlıq budaq cümləsindən fırlanıb gələn cümlədir. Biz nə demişdik? Tamamlıq olan o budaq hissəsini apa məçula çevirib məçula mübtadası eləyə bilmək. Əslində bu cümlə açıq və belə olmalıdır. They tutal was described to the court. What she saw was they described. Onlar təsvir etdi ya da they olmasın she olsun. Olsun she. She described neyi təsvir etdi? What she saw. Yani o tərəfini də demirəm. Ne gördüsə onu təsvir etdi. İndi burada o neyi təsvir etdi? Ne gördüsə onu. Yani bu tamamlıqdır. Həm də budaq cümlədir və tamamlıq əvəzləyib. Mən də bu tamamlıq olan hissəni, yəni budaq hissəni gətirib məçula çevirib cümləyə müftası eləyə bilmirəm. Ona görə bu da səhvdir. A problem was come up against. Bir olmaz qardaş. Olmaz. Verməyin. We came up against the problem olar. Ama bunu deyib məhsula belə fırlama. Veya bu. Bəzi müəllimlər düz götürür. Ama yakın haberleri yoxdur. Mən de onlar kimi son 1-2 ildə öyrənmişim. Want'dur, like'dır ve bu tipte olan fiiller. Hoşlamak, beğenmeye, tercih etmek falan filan. Bunlar deyici qatış məçuldadırsa, bak bak bu was liked, was wanted məçuldadırsa, dalıca tulu, məstər vermə. Martin'in kitabında da var. Olmaz. Qalır ye de ki, uzun da olsa hamı məçuldur. Hala 3 tane cümle var. The decision to build the bridge was taken before it was established. Whether it was actually needed. 3 tane burada məhsul var içinde. Her neyse cevap burada E variantıdır. 27. Verilen neçinci? İkinci cümle. Yani bu. There wasn't any electricity either. Bu cümleyi neyin ya? Invert eləyək. Yani inversiya eləyək. Yoxlayaq. Yazmışsınız bunu. The telephone had been disconnected.
Telefon kəsilmişdi. O deməkdir telefon yox idi. Əslində burada yani biz həmişə inkar qrammatik axtarırıq, amma məntiqi inkar da var. Ona görə buna məntiq gözüyle baxacaq. Yəni elektrik yox idi. Sorry. Telefon yox idi, xəttlər yox idi, belə deyək. Elektrik də həmçinin. Yəni buna məntiqi inkar kimi baxacaq. Təsir eləyir. Çünki seldom da var. Little da var, very var. Bunlar hamısı həm question tag'lərdir, həm də so do I, neither do I, nor do I tipli cümlələrdir. Ki, bu da onlardan biridir. Nor'da da birisi için nor ya da neither birinci gəlir. So'da da həmçinin. Sonra köməkçi ve keçir. Şimdi bu Z'ye empty subject sayılır. Hər halda mübtədanın qabağına keçir. Ya bu da hər şey okeydir. Nor was there any electricity. Ya, elektrik de həmçinin. Tamam bir şey demirəm. A düzdür. The telephone had been disconnected, so cümlə məntiqi inkar olduğuna görə mənə təsdiq lazım deyil. C variantında da iki dənə inkar olduğuna görə seçə bilməyəcəm. D variantında indi deyə seçməli, mən D seçmişəm. D variantında iki dənə həmçinin dadəni niyə verirsiniz ki? Yəni nor ya da either. Yəni nor yox. Başqa inkarlıq olan yerdə, inkarlıq olan cümlənin sonunda zaten ayza verə bilərsiniz. Problem deyil. Ama elektrik dədə həmçinin belə çıxır da mənası. Elektrik dədə yəni ya nor ver ya ayzənir. İkisini də eyni anda vermə. Bir qazanda iki qoçun başını qaynatma. Y variantında da there wasn't olsaydı either verərdim ama yenə də səhv olacaqdı. Niyə müəllim? Çünki bizdən inversiya istəyir. Burada da heç nə invert olunmayıb deyə yenə də qalır nə? A variantı. He'd better do it, had better deməkdir. Təbii ki, bunun da question tag'i elə özü ilə düzələr. Təsdiqdir. Biz onu inkar edəcəyik. Hadn't. Hadn't. Yəni E variantı. 29. A person doesn't use cigarette. He or she can still be harmed seriously by the smoke in the cigarette. Yoxluya. On condition that if deməkdir. Because of, bak, a person doesn't use a cigarette, doesn't use cigarette. Bu cümlədir. Because of'dan sonra cümlə gəlmir. All the same. All the same nədir? Belə bir bağlayıcı var. Yox, mən görmürəm. Görməmişəm. Bu da iki cümlə var. Bir-birinə bitişdirək. Yox da. Because of da cümlə yox, söz birləşməsi istəyir. So, iki cümlənin arasında ikini birin nəticəsi kimi verir. Burada yoxdur. On condition that if demək, even if hətta. Ki cavab burada dedi. Tərcümə eləyək. Deyir hətta bir şəxs siqaret çəkməsə də belə. Hətta əgər filan şey olsa belə bir məna gəlir. If, even if. O siqaret olan, baxın, siqaretin tüstüsündən nədir? Ciddi şəkildə nə ola? Zərər görə bilər. Belə bir mənası. Siqaret çəkməsə də belə, siqaretdəki tüstüdən ya da siqaretin tüstüsündən ciddi şəkildə zərər görə bilər. Belə bir məna çıxır. Yoxsa əgər adam siqaret çəksə zaten zərər görür. Amma bu ucu yüngül çıxır. Əgər siqaret çəksə siqaretin tüstüsündən, yəni bir şərtlə ki, siqaret çəksə deyir. Siqaretin tüstüsündən zərər görə. Yox, siqaret çəkməsən də belə, siqaret olan otaqda məsələn dayan, siqaretin tüstüsündən zərər görəsən. Yoxsa illa çəkəndə görmürsən axı. Ona görə even sözünün yanında verir. Düzgün, mahiyyəti düzgün tutmaq lazım. Yoxsa hər cümləni öz bildiyimiz kimi tərcümə eləyək. Hə, cavab budur, yox. 30-cu testdə I haven't shaved this morning. O deməkdir ki, mən bu sabah, yəni səhər, üzümü təraş eyləməmişəm. Farslar kimi danışdım. Baxın, diqqətlə baxın. Present perfect zaman formasının içində, düzəlmə formasında belə bir qayda var. Present perfect, bitməyən periodlar daxilində, bunu Nayda xanım sizə izah eləmişdim. Səsinizi açmayın, prosto yadıma düşür deyirəm. Hətta orada 4 dənə, 5 dənə today ilə bağlı zamanlar da vermişim ki, baxın present simple da olur, present perfect da olur, past simple da olur, nə bilim, hətta present continuous da olur və s. Present perfect continuous da eləyə bilərəm. Hətta today-i 5 zaman 5-ində də verə bilərəm. Neyse. Hətta future də eləyə bilərəm. Yəni, hətta present continuous verib future də eləyə bilərəm. Neyse. Bitməyən zaman ya da bitməyən period daxilində bitən hərəkət.
Mesela the morning demirəm. Verəm nə atım atım onu. Today. Today olmasın. This week olsun. Bu həftə. İndi bilmirəm neçənci gündür yadımdan çıxıb. Bu həftə mən əlini 3 dəfə görmüşəm. Bu həftə bitibmi? Yox. Bitməyən zaman daxilində, yəni this week dediyimə görə, bitmədiyinə görə mən onu present perfect verəcəm. Niyə? Çünki ola bilər ki, bundan sonra yenə də görüm. İndi diqqət eləyin, diqqət eləyin. Əgər siz burada this morning, yəni bu səhəri, this morning deyilsinizsə, bu demək ki, bu səhər hələ bitməyib. Tutalım, səhər açılır, nə bilim, indi Bakıda açılır 5-də falan işıqlanır, ta ki 10-11-ə qədər nədir, davam eləyir. Saat da 9-dur. Sən də əlini, əli olmasın, yəni bu səhəri nəzərdə tutsan, yəni səhəri nəzərdə tutub, deyirsən ki, mən təraş eləməmişim. Yəni hələ də 2 saatin var, eləmə ehtimalın da var. Amma o səhər hələ bitməyib. Gün orta da deyil, axşam da deyil, elə səhərdir. O zaman təraş eləməmişim cümləsini present perfect-də verəcəksən. Yox, sən shaved desəydin, mən səhər üzümü təraş eləmişəm, in the morning, tutam this morning, yox, in the morning eləsəydin, o deməkdir ki, morning artıq is over, yəni morning bitib, indi ya gün ortadır, ya da axşamdır, ya da gecədir və bitib, artıq sən keçmişdə qalan bir hərəkətdən danışdığına görə, I didn't shave deyərsən. Yəni, I didn't shave, o anlama gəlir. Yəni, period bitib artıq. Bu da deyil. Y variantı düzü, D də deyil. Particular point in the past. Keçmişdə particular, xüsusi, dəqiq bir vaxt. Siz də bilirsiniz, keçmişdə xüsusi, dəqiq bir vaxt, past simple olur. Present perfect yox. Bu da səhv. It is still the morning and I didn't shave. Yox, and I haven't shaved. Çünki hələ də səhərdirsə və səhər isn't over desə, yəni bitməyibsə, onda bu demək ki, I haven't shaved. Eyni cümlələrdir, burası yerlərini dəyişə-dəyişə vermişəm. Səhvdir. A completed event and referring to the future. Future ilə burada bağlı heç bir şey yoxdur. Cavab ed. Bax, belə şeylər düşsün. Yoxsa belə həlləm-qülləm şeylər yox. 31. Richard, teenage son, is driving me crazy. Yəni, yəqin ki, oğludur. Teenage oğlan məni dəli eləyəcəkdir, dəli eləyir deyir. He comes home, evə gəlir, whenever he wants, nə vaxt istəyir, gəlir. And he does whatever he wants, nə istəyir, eləyir. Mən elə başlayam. Çünki he does nə deməkdir? O edir. Mən də sual verəm, nə edir? He does whatever he wants, nə istəyirsə. Ya da buradan gəl. Nə istəyir, onu eləyir. Tamam, onun tanılıq odur, olsun. He wants, o edir. O istəyir, nə istəyir? Kimi istəyir? Məntiqsizdir. Nə istəyir? Nə istəyir, onu edir. Məntiqli, yəni what. Which noun clause-larda yanınızda saxlayın. Noun clause-larda which isimlə işlənəcək. Whom, Eva niyə səhvsə? Who, Eva da eyni şeydən dolayı səhvdir. Whom da tamamlıqdır. Who da kimi istəyirsə edir? Yox. Nəyi istəyirsə edir. Who, Eva da kimi? Whom, Eva da kimi deməkdir. Which də isimlə işlənir. Necə istəyirsə edir. Əgər sən təhsilli feilin tamamlığını vermirsənsə, necə istəyir, verə bilmir. Necə istəyirsə edir. Nəyi edir, başa düşmən. Nəyi. Sözü obyekti yoxdur. Səhv. Kiminlə, baxın. He wants with whomever he sees. Gördüyü fərq eləmir. Kimi görürsə, onunla nə istəyirsə edir. Çox mənasız bir cümlədir. Hər halda sırf bu kiminlə, nə bilim, nə istəyir, edir. Bu sualdan tutursunuz ki, what-du, whom-du uyğun gəlir, digərləri uyğun gəlmir. Yəqin indi oynamaqdan zaddan danışır, dağda tökür. Hər halda anası bundan nə edir? Şikayət edir. Həm də burada söz önü də var, diqqət edirsiniz. Yəni, söz önü ilə when olmaz, temboli with-lə, where olmaz, where olmaz, which yazıq, yenə də isimsiz işlənmir, yenə də qalır bir var yəni. Yəni, with whom? With what deməkdir? Kiminlə, nə ilə? 32. Bu da çox asan sualı. Today's American Indians are descendants of the people. Hansı people? Söhbət insandan gedir. Who? That. İnsandan gedir. When deyil. Who's deyici qardaşı. Mən də isimsiz işlənmirəm. Discovered isim deyil. Which də insana aid olmadığına görə 1, 4 qal. Yəni bu asan sualdır. C variantıdır.
Bu da asansör aldı. Report the speech'e çevire. Görev necə çevirir. The child said, what a beautiful sight. Exclaimed, exclaimed, exclaimed. Tabii ki what a beautiful sight. With the light, with the light, with the light, with the light. Child said. Söhbət keçmişdən gedir. Yəni nə qəşəng mənzərədir. Hər halda burada sağda verilən cümlə, ki nida cümləsidir, ardın gətirməyib də. Yəni it is deməli idi. Onu hiyə edə bilərsiniz. Belə. İndi bir zaman geriyə gedəndə is the automatic was olmalı. Yəni the site is yox, the site is yox təbii ki. Heç də qalacaq. It was a very beautiful sight. Ya da the sight was very beautiful. Yəni əslində uşağın demək istədiyi budur. Yəni 1, 3, D variantı. 34. Some cancers. Bəzi kanser növləri, belə deyim. The best therapy is a combination of, baxın, nəyin kombinasiyası deyəndə həmişə of. Məsələn, tüstü ilə buxarın kombinasiyası. Atıram özümlə. Nə bilim, nəyin kombinasiyası? Of-la verəcəksiniz. Təbii ki, o da bir dənə C qalacaq. Of surgery, radiation and chemotherapy. Hər nəsə, for some cancers. Bəzi xərçəng növləri üçün deyir ki, ən yaxşı terapiya, müalicə, cərrahiyyə, radiasiya və kimya terapiyanın birləşməsidir. Yəni, üçünün də. Nəsə, burada oldu C variantı. Bu, asandıydı. Bəzi suallar illa asan saxlamışam. Noun clause nə deməkdir? Mübtada budaq, tamamlıq budaq, bir də xəbər budaq cümlələri deməkdir. Yoxlaya, the truth was that, birinci baş cümlə, sonra linking verb, sonra bağlayıcını verir, özə to be-nə, bağlayıcını verir, sonra budaq gəlir. Bunun adı olur xəbər budaq cümləsi. Yəni, predicative clause. Həqiqət o idi ki, mən də sonra nə idi, nə idi, yəni xəbər budur əslində. Was that Gordon had completely forgotten about the meeting. Nə idi? Yəni, həqiqət nə idi? Nə idinin yerini cümlə ilə cavab verdiyinə görə olur nə? Xəbər budaq cümləsi. Everywhere we went, hara getdiksə, İnsanlar bizi isti qarşıladı. Harda, hara getdiksə, orada. Bu yer budaq cümləsidir. Place of, adverbial place of clause. Nəsə? Adverbial clause of place, sorry. It's reported that, məruzə edilir ki, məlumat verilir ki, nə? Nə məlumat verilir? Əslində, cümlə burada beləncinə verilsə də, yəni, mübtada budaq cümləsidir. Çünki o da itdən beləncinə verilə bilir. Buna introductory də deyirlər, itdən başladığına görə. Anticipatory, nəsə belə bir şey də var. Preparatory, nəsə belə bir şey də var. Hər halda. Bu da subject clause-dur. Hətta səhv eləmirəmsə, təhsil nazirinin sınağında da düşmüşdü belə bir sual və bizdən subject clause istəyirdi. Var idi, itlə verilmişdi. Özü belə, it is said, it is believed, it is reported that, bla bla bla. My car broke down. Consequently, I arrived rather late. Bu ümumiyyətcə budaq cümlə yoxdur. Ortadakı conjunctive adverb. Whenever I went there, I met him. Oraya nə zaman getdiyibsə, onunla qarşılaşdım. Yəni, onunla nə vaxt qarşılaşdım? Nə vaxt getdimsə, o vaxt. Bu da time clause-dur. Yəni, bizə də qaldı B variantı. The reality is that there are many other problems. 3 nöqtə. Before they... Oops, burada before... Bu I artıq düşüb yoldaşlar. Before they start gəlməlidir. Nə tər olubsa artıq düşüb. Sorry. Start to da istəyir. Start ing də istəyir. Anything burada tamamlıqdır. Having done, do olmaz. Çünki startdan sonra do yox. Doing, to be doing. Nəyəsə, ona birazdan gələcək. Gəlirəm bura problems. Tackle, deyək ki, həll etmək, belə deyim. Problem həll edir, yoxsa problem həll edilir. Təbii ki, problem həll edilər. Çünki problem özünü həll etmir. Problem həll edilir. Yəni, mənə məhsul növ lazımdır. Məlum növ yox. Okey, gəl onu axtaraq. To have been tackled olsaydı, deyərdim ki, hə, problem yoxdur. Çünki passive voice nə deməkdir? Be üstə gələ verb 3 deməkdir. Bunu yadımızda saxlayaq. A-da yoxdur.
B'ni zaten çıkmışım. C'de to tackle. Passive değil. E varyantı tackling passive değil. O da bana ne kalır? D varyantı. Yani hell no nasıl diye ki başka problemler var. Nasıl bir şey eləməyə başlamadan öncə. Reallıq budur ki, hell olması başqa çoxlu problemlər var. Yəni, D variant. Özüm prosto tərcüm elədim ki, yenə də tutaq söhbəti. Düzgün cümləni seçək deyir. Əslində, düzgün cümlə yox. Yenə də burada mən səhvə yol vermişim yoldaşlar. Düzgün yox, wrong olmalıydı. Bunu düzəldib, bir partiya təzdən atacağım. Yenə ikinci cümlədir ki, mən burada sualın şərtini səhv etmişim. Wrong variantı seçmək lazımdır. Ümid edirəm ki, helə olmalıydı. If it weren't Nina, the conference wouldn't be going ahead. Nina olmasaydı, konferans deyil, olmazdı. Ya da olmaz, belə deyək. Baş tutmaz. Problem deyil. Belə bir ifadə var. If it weren't, ya da if it hadn't been. Bu second condition'a göre, bu da third condition'a göre problem yoktu. Okay, ve bunların əvəzləyicisi de var. But for. Əgər burada vermişəmsə, but for, bəli, vermişəm. B de okeydi. Burada past perfect gelse, future perfect in the past. Yani her şey iki tarafından uzlaşır. A'da da B'de de. Bu okeydir. The village school would have been closed years ago, but for the determination of teachers and parents. Yani deyir, müəllimlərin və valideynlərin qətiyyəti, qərarı, nə bilim nəyi olmasaydı, əgər. But for o anlama gəlir. Kənd məktəbi çoxdan deyir, nədir, bağlanmışdı. Bu da düzdür. İndi gəlirəm if-dən sonra, siz yəqincə D variantını səhv kimi götürürüm. Siz if-dən sonra would take, deyir ki, conditional kimi vermirik, problem deyil. Hətta if-dən sonra will, o da conditional kimi verilmir. Sadəcə, bu if olan hissedeki hərəkət, digər hərəkətin nəticəsi isə will verir. Yox, xayiş, belə deyək, bir şeyi xayiş edirsinizsə, nəzakətlə xayiş edirsinizsə, would verə bilərsiniz. Hətta will də olardı orada. If you would take your seats, ladies and gentlemen, we can begin the meeting. Əgər oturacaqdınızsa, oturacaqsınızsa, əyləşəcəksinizsə, biz başlayardıq. Biz başlaya bilərik. Yəni, əslində xayiş edirsiniz ki, would you take your seats? Bu deməkdir əslində. Sadəcə, biraz nəzakətli olduğunu göyə göstərsin. Cavab, yəni, düzgün, yox, səhv cavab burada E-dir. Niyə? If the North Sea happened to freeze in winter, you would walk from London to Oslo. Şimal dənizi donsaydı əgər, sən Londondan deyir Oslo'ya, buzun üstündə gedərdin, piyadın. İndi məsələ nədir, yoldaşlar? Məsələ budur. Bunu baxanda hər şey düzdür. Second conditionaldır, past simple, future simple, in the past uzlaşıb, yox. Happen söhbətini siz ancaq zero və first-də eləyirsiniz. Yəni, if you happen to come, yəni siz bunu past-da verə bilməzsiniz, ancaq present-də verəcəksiniz. Ona bunu da deyək ki, eləyərəm nə? Will. Düzdür, məna biraz mənasız çıxacaq cümlə. Amma yəni, başqa cümlə də olsa, məsələn, if you happen to need any information, please call me. Zəng elə mənə. Yəni, bir informasiya lazım olsa, mənə zəng elə. Yəni, uzun sözün qısası. If conditionallarda, özəl real conditionallarda, 0 və 1-də happen olar, amma 2 və 3-də happened ya da had happened verə bilməzsiz olmaz. Yəni, burada da səhv variant A variantıdır. Bu nə deyir? Antonym istəyir. I'm glad he refused. İmtina etmək. Reject. Sinonim ola bilər. Considered. Heç əlaqəsi yox. Withhold. Sinonim ola bilər. Geri çevirmək falan filan. Ignore. Saymamaq. Accept. Qəbul etmək. Bu da asandır. Bilirsiniz. Accept. Cavab A variantı. Bu da nədir? Bunu da yazmışsınız. Aşağıdakı cümlələrdən hansı? Baxın, diqqətli olun. Unreal condition. Bu o deməkdir ki, mənə if conditional lazımdır. Bax, üçüncü cümlədə if conditional yoxdur. Tamam mı? Birdə var, ikidə var, dörddə var, beşdə var. Üçdə yoxdur, onca üç mənim aralı deyil. Sonra nədir? Unreal condition. Unreal condition nə deməkdir? İki və üçüncü. Əgər siz burada tutam 0 və 1-ə aid da görürsünüz, onları seçməyəcəksiniz. İki və üçüncü. Second, bir də third conditional. Və deyir, onlardan gördüyünüz 1, 2, 4, 5.
hansı present ve future'a aitti? Yani referaliyir istinad edilir. Present ve future zaman formalarına. Second eləyir, third eləmir. Deməli, mən second axtaracağım. Second nədir? If-dən sonra past simple would-dan uzlaşır. If-dən sonra past simple would-dan uzlaşır. 1-2 düzdür. If-dən sonra past simple would-dan uzlaşır. 4-də düzdür. If-dən sonra past perfect would have given. Bu third conditional'dır. Yəni, mənə lazım olan avtomatik 1-dir, 2-dir, 4-dür. Belə, 1-2, 4. Yəni, dərs, burada əlimi belə-belə jestlər falan, mimika falan edirəm. Sanki üz-üzə dayanmışıq, siz də məni görürsünüz. Birinci dərsdə həmişə elə gelir. Və yenə Martin'dən, eləcə də Cambridge'dan alınan cümlələr, yəqin ki, ikisində. There ait olan, belə deyək, nə deyim burada, məkləri eləyə geçsin. Üç dənə cümlə, dörd dənə cümlədir. Sorry, what's that green thing over there? There is the book. Bax, a book demir. The book I was looking for. There is a book under the table. There I have finally got it working. Buradakı değerlerin anlamı nədir? Ya da onlar nəyi ifadə edir? Ya da adları nədir? Bir-bir yoxluya. Deyir ki, what is that green thing over there? Over there, orada. Oradakı. Bu adverbdür. Haradakı? Oradakı adverbdür. Bir A. Sonra nə deyir? There is the book I was looking for. Deyir, axtardığım kitab oradadır. Yenə eyni şey çıxır. Haradadır? Oradadır. Bu da adverbdür. Onda belə çıxır ki, bir nədir? İki nədir? Adverb. Üç, there is a book under the table. Stone altında kitab var. Bu da adverb əslində, yəni birləşdi. Prepositionla isim birləşdi. Bütöv oldu adverb. Bu heç. Stolun altında deyəcəm, amma ayrıca under bilirsiniz də prepositiondur. Stolun altında nə var? Var, var mənasını verir artıq. Onda bu adverb olmaqdan çıxır, introductory subject sayılır. Empty subject də deyirlər. Empty subject, hətta dummy pronoun da deyirlər buna. Yəni gör nə qədər adı var. Dummy itə də, pişiyə də, zarafat edir. İtə də buna da dummy pronoun deyirlər. Hətta itə də buna da empty subject də deyirlər. Hətta itə də buna introductory subject də deyirlər. Nəysə, onsuz da bir dənə variant gəlir. Üçün də cavabı oldu nə? B. There I have finally got it work. İndi bilməm Azərbaycanca working. Azərbaycanca necə tərcümə eləyəsiniz? Bu da exclamation-dır. Cambridge-dən girsəz baxsanız. I have finally got it. Nəhayət ki işlətməyə bacardım. Nəhayət ki bunu işə saldım. Deyəsiz, məlum, getlə ayıncə olmur. Olur, işə salmaq mənasın. Ənəyəsə, dəyə də burada nədir? Exclamation-dir, yəni C. 2A, yəni 1A, 2A, 3B, 4C. Avtomatik cavab E variantı. Belə.